Astara rayonunun növbəti şəhidini verdi. Müddətdən artıq həqiqi hərbi xidmət qulluqçusu Rəhmanov Samik Rizvanoğlu qəhrəmancasına gedən döyüşlərdə şəhid olub. Neçə Samik kimi qəhrəmanımız vətən anadır deyib onun müdafiəsinə qalxıb və qəhrəmancasına şəhid olan evladlarımız var. O evladlarımızın ruhu qarşısında baş əyirik, Allahdan rəhmət diləyirik. Şəhidlərimizin ruhlarını salavatla yad elə. Allah salamat eyləsin inşallah. Onlar da öz başsağlığını vermək istəyirlər. Vətən sağ olsun deyirik. Allah cümlə şəhidlərimizə rəhmət eləsin. Allah şəhidimizə rəhmət eləsin. Şəhid atası, başımı dik tut. Ağlama. Samik bu günə kimi sənin övladın idi. Bu gün o şəhidlik zirvəsinə ucaldı. Və Azərbaycan xalqının qəhrəman övladına çevrildi. Bugün ölkəmizdə vətən müharibəsi gedir. Sözsüz ki, müharibə ağırdır, itki də var, yaralı da var. Amma müzəffər ordumuz qızıl hərflərlə, şəhidlərimizin qanı ilə, yaralılarımızın qanı ilə zəfər tarixi yazır. Bu günə kimin bu bir ay müddətində Samik kimin qəhrəman övladlarımızın sayəsində 4 rayonumuz erməni quldurlarından, erməni terroristlərinin işğalından azad olunur. 3 qəsəbəmiz azad olunur. Yüzlərlə kəndlərimiz azad olunubdur. Həmin ərazilərdə şanlı bayrağımız dalğalanır. İnşallah Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin rəhbərliyi ilə digər İşğal altında olan torpaqlarımız da tezliklə işğaldan azad olunacaq. Şəhidlərimizin qanı yerdə qalmayacaq. İnşallah. Bu savaş Azərbaycan ordusunun qisas savaşıdır. Hamısının qisası alınacaqdır və qələbə bizim də olacaq. Amin. Allah Taala bir daha şəhidimizə, ümum bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Qələbə bizimlə. İnşallah. Mən şanlı bayrağı şəhid atasına, qardaşına təqdim eləyim. Siz sağ olun ki, cəmiyyətə, vətənə bu cür igid övladdan böyütmüsünüz. Başın sağ olsun.
Allah rahmet eylesin. Sağ ol. Allah rahmet eylesin. Şehitlerimizin ruhunu salavatla yad edin. Cümle şehitlerimizin ruhlarını salavatla yad edin. Allahümme Kardeşler, bayakları Erçivan'da da ben bu sözü tekrar edelim. İkinci bir düşmanımız pandemiye var. Bugün maskalardan istifade olunsun, hastalık yayılmasın. Bilenleri artık 1000 nefere yakın bu hastalığa tutulu ve ciddi bir tane haberdarlıktır. Allah eylemesin, orada da dedim, eğer içimizde birinde bu hastalık tapılsa, bizim hamımızı aparacağıyla karantina. Ona göre maskalardan istifade olunun, mesafeni saklayın, üzür merasimlerinde bu sıklık yaranmasın. Gelin 5 dakika, 3 dakika baş sağlığı verin, yani uzaklaşın. Allah sizlerden razı olsun inşallah. Allah cümle şehitlerimize rahmet eylesin. Allah bizim kudretli ordumuzu korusun inşallah. Allah prezidentimizi korusun. Gelen her bir kesten Allah çoklu çoklu razı kalsın inşallah. Amin. Allah razı olsun.